Son dövrlər, mövsüm və epidemioloji vəziyyətlə əlaqədar olaraq, xüsusən uşaqlar arasında infeksiyalar yayılmağa başlayıb. Bu infeksiyalar əsasən yuxarı tənəffüs və aşağı tənəffüs orqanlarında problemlər yaradır. Bu problemləri aradan qaldırmaq məqsədi ilə dərman müalicələri ilə yanaşı, bir çox hallarda inqalyasiyadan da istifadə olunur. Biz bütün bu amilləri nəzərə alaraq, inqalyasiyanın necə edildiyini göstərmək, uşaqların, eləcə də valideynlərin müəyyən qədər məlumatlı olması üçün bu prosesləri video şəklində hazırlayıb sizə təqdim edirik. Qeyd etməliyik ki, bu prosedurlar yaşa və bədənə görə yalnız həkim məsləhəti ilə icra olunur. İnqalyasiyaları uşaqlar üzərində adətən iki üsulla, monitoril inqalyasiya və pulmaris inqalyasiya şəklində icra edirlər. Birinci monitoril inqalyasiya bu cür icra olunur. 2-3 mg 0.9% natrium xlor məhluluna 1 mg monitoril aerozol qatırıq, inqalyasiya maskasında qarışdırırıq. Sonra cihazı işə salıb maskanı inqalyasiya olunacaq şəxsə taxırıq və proses başlayır. Təxminən 15 dəqiqə müddətində məhlul buxarlanaraq tənəffüs yollarının təmizlənməsinə kömək edir. İkinci inqalyasiya üsulu pulmaris inqalyasiya 2-3 mg 0.9% natrium xlor məhluluna 1 mg pulmaris qatırıq inqalyasiya maskasında qarışdıraraq inqalyasiya olunacaq şəxsə maskanı taxırıq. Sonra cihazı işə salırıq, bu dəfə də eyni ilə məhlul buxarlanaraq tənəffüs yollarını təmizləyir və proses təxminən 15 dəqiqə ərzində yekunlaşır. Bir daha vurğulamaq istərdik ki, inqalyasiya prosesi həkim, mütəxəssis rəyi ilə müəyyən olunmalı və icra olunmalıdır. Əgər siz də evladınızda nəfəs almada, yuxarı və aşağı tənəffüs yollarında problem görürsünüzsə, o zaman həkimə müraciət edərək bu cür proseduru icra etmək üçün məsləhət ala və necə icra olunduğu haqqında məlumat ala bilərsiniz. Məlumat üçün qeyd edək ki, inqalyasiya prosesində İnqalyasiya olunan şəxs məhlul buxarı ilə tənəffüs edir. Bunu da niyə qeyd etdik? Bəzən uşaqlar bu prosesdən qorxurlar. Həm bu videoda nə qədər sadə olduğunu görmək mümkündür. Eyni zamanda qorxulu proses deyil. Sadəcə həkim məsləhətini unutmamaq lazımdır. Həkimin tövsiyəsi olmadan bu cür proseduru etməmək lazımdır.